Hər bir insan özü informasiyanın nə qədər doğru, nə qədər mötəbər olduğunu yoxlamaq bacarığına malik olmalıdır. Bu da tənqidi təfəkkürün formalaşdırılması ilə mümkün olur. Tənqidi təfəkkürün formalaşdırılması elmi savadla gəlir. Çünki tənqid eləyiriksə, əgər bir situasiyanı dəyərləndiririksə, biz onu elmi baxımdan dəyərləndirməliyik. Yalçın bəy, salam, xoş gəldiniz sizə ikincidə. Biz sizin çıxışlarınızda, yazılarınızda tez-tez elmin vacibliyi, əhəmiyyəti ilə bağlı tezislər eşidirik. Elə mövzuya da buradan başlamaq istərdim ki, elmin kütləviləşməsi, populyarlaşması niyə əhəmiyyətlidir? Bu niyə vacibdir və Azərbaycanda bununla bağlı mövcud vəziyyət necədir? Təşəkkür edirəm dəvətə görə. Elmin kütləviləşməsi niyə vacibdir? İstənilən orta məktəb və ya universitet dərsliyini tutaq ki, fizika, kimya, biologiya götürüb orada məzmunun təqdim edilməsinə baxsanız, görəcəksiniz ki, müəyyən bir bölmədə, müəyyən bir mövzuda elmi biliklər, faktlar, müəyyən prinsiplər, təriflər sadalanır. Məlumat, data müəyyən cədvəllər şəklində təqdim olunur. Orada qrafiklər var. Və arada uzun-uzun paraqraflar var. O paraqraf hissəsi əslində fiziki, təbiət hadisələrini izah edən hissələrdir. Biliyin adətən 4 növü fərqləndirilir. Faktoloji bilik, prosedural bilik və konseptual bilik. Biz həmin dərsliklərə baxanda tutaq ki, təriflər, müəyyən sabitlərin qiymətləri, müəyyən prinsiplər, bunlar daha çox faktoloji biliklərdir. Müəyyən düsturun tətbiqi ilə məsələ həlli bu prosedural biliyə aiddir. O izahlar isə səbəb-nəticə əlaqəsinin izah olunduğu hissələr isə konseptual biliyə aiddir. Əslində edilən səhvlərdən biri o olub ki, bu dünya miqyasında belədir. Orta məktəb təhsilində daha çox faktoloji və prosedural biliklərin öyrədilməsi üzərində dayanılıb. Buna görə hətta universitetin 1-ci, 2-ci kursunda oxuyan tələbələr belə bütün məsələləri həll elədikləri halda keyfiyyət xarakterli suallara, açıq tipli, situasiya tipli suallara cavab verməkdə çətinlik çəkirlər. Bunu göstərən xeyli beynəlxalq tədqiqatlar var, məqalələr var, hesabatlar var. Yəni işin konseptual tərəfi ehmal edilib. Elmi kütləvi kitablar həmin o prosedural hissəyə toxunmadan, düstur vermədən, məsələ həllini öyrətmədən, qrafik çəkmədən konseptual tərəfini izah edir. Həmin konseptual tərəf də bizim elm savadı dediyimiz bacarığın əsasını təşkil edir. Hər elm sahəsinin müəyyən böyük ideyası və ya nəzəriyyəsi var. Məsələn, fizikada böyük bir birləşdirici ideya var, saxlanma qanunları. Tutaq ki, enerjinin saxlanma qanunu sonsuz sayda demək olar ki, hadisələri vahid perspektivdən izah edir. Və ya biologiyada vaksinasiyanın necə işləməsi, ya da canlıların mühitə uyğunlaşması, ya da coğrafiyada təbiətdə süxur dövranı. Bunlar hər bir fənnin mərkəzi anlayışlarıdır və bu anlayışları bilən insan öz həyatında da, istər fərdi həyat səviyyəsində, istər milli səviyyədə qərarlar alanda elm savadlığından istifadə edərək doğru, rasional qərarlar verə bilir. Və orta məktəb təbiət fənlərini, fizika, kimya, biologiya, coğrafiya bunları az-çox orta səviyyədə mənimsəmiş bir insan üçün elmi kütləvi kitabları oxumaq, anlamaq çətinlik yaratmır. Çünki o müəlliflər həm də çox yaxşı izah edicilərdir və onlar sadələşdirərək izah etməyi bacarırlar. Bu janrın özünün də böyük ustaları var, dünyada çox populyardılar. Eyni zamanda həm tutaq ki, peşəkar olaraq bu işlə məşğul olmayan bir insanın öz həyatında doğru qərarlar verməsi üçün bu elmi kütləvi kitabları oxumağı vacibdirsə, müəllimlərin də, hətta şagirdlərin özlərinin də dərsliklərdə məcburən yer məhdudiyyətinə görə uzun-uzadı, ətraflı təqdim oluna bilməyən o konseptual bilikləri də öyrənmək üçün elmi kütləvi kitablar oxumaları vacibdir. Yəni elmi kütləvi kitab əslində cəmiyyətin bütün təbəqələrinə xidmət edir. Mən bəzi misallar vermək istəyirəm. Tutaq ki, enerjinin saxlanma qanunu. Bu fizikadakı ən böyük ideyalardan biridir
O fizikada bir neçə saxlanma qanunu var. Hər birinin çox ciddi nəticələri var. Enerjinin saxlanma qanununa dair mən vermək istədiyim misal 90-cı illərin ortalarında Azərbaycandan Türkiyəyə gəlməyin çox məsrəfli və çox çətin, hətta riskli olduğu bir dövrdə Ankaraya bir Azərbaycan vətəndaşı gəlmişdi. Və o mənim fizikada oxuduğumu, fizika fakültəsində oxuduğumu biləndə necəsə əlaqə qurub gəlib məni tapmışdı. Uzun müddət o mənlə bir neçə gün belə qeyri-müəyyən söhbətlər apardı. Sonra artıq sirrini açmağa qərar verdi və dedi ki, daimi mühərrik kəşf eləyib. Azərbaycandan Türkiyəyə gəlib ki, həmin daimi mühərrik ideyasını TÜBİTAK-a təqdim eləsin və TÜBİTAK da bunu Türk hərbi sənayesinin xidmətinə versin. Yəni düşünün ki, orta məktəb fizikasını normal oxumuş bir insan bilərdi ki, bu məsələ yəni artıq müzakirə olunmayan bir məsələdir və o qədər çətin vəziyyətdə, o qədər məhdud resurslarını istifadə edib qalxıb Bakıdan Ankaraya gəlməzdi. Bu günün özündə belə energetika sahəsində işləyən bir dostumuz danışır ki, həftədə 2-3 nəfər ona layihələr gətirirlər, daimi mühərrik kəşf elədiklərinə dair. Həm o müəssisənin vaxtı gedir, həm insanların özlərinin vaxtı gedir, resurslar boşuna istifadə olunur. Və ya biologiya sahəsində. Biologiyanın ən böyük prinsiplərindən biri adaptasiya prinsipidir, canlıların ətraf mühitə uyğunlaşması və eyni zamanda mikrobiologiyada mikroorqanizmlərin insan orqanizminə təsiridir. Xüsusilə müəyyən krizis dövrlərində biz işlər normal axanda bu nüanslara çox diqqət eləmirik. Amma bəzi krizis dövrlərində ki, artıq hər kəs öz fikrini deyir, narahat olmağa başlayır. Biz əslində elm savadının nə qədər az olduğunu görə bilirik. Pandemiya dövründə bir ara həkimi bir status yazmışdı. O insanları peyvənd olunmamağa çağırırdı və iddia eləyirdi ki, hər sabah bir qaşıq bal qəbul eləməklə bu pandemiyadan qorunmaq olar. Əlbəttə, vaksinlərin necə işlədiyini bilən bir insan balın bir qida maddəsi olaraq vaksinin funksiyasını əvəz edə bilməyəcəyini bilir. Amma o insanın statusu çox populyar oldu, insanlar ona haqq verirdilər, paylaşırdılar. Sonra məlum oldu ki, həmin insan özü bal satır. Yəni, bəlkə də alveri getmək üçün belə bir psevdo-elmi iddia ortaya atmışdı. Bizdə biraz hələ ki təhlükəsiz kimi görünsə də, məsələn, İngiltərədə çox ciddi problem yarandı. İnsanlar hücum edib radiostansiyalarını, 5G stansiyalarını dağıtdılar və dövlət məcbur oldu ki, ora müəyyən ordu birlikləri göndərsin, təhlükəsizliyi təmin etmək üçün. Halbuki, orta məktəb fizikasında radioaktivliyi orta səviyyədə öyrənmiş bir insan telekommunikasiyada istifadə olunan elektromaqnit dalğaların ionlaşdırıcı olmadığını bilər və belə bir psevdo-elmi iddianın ardınca gedib dövlət mülkünə zərər verməz. O baxımdan, yəni biz elmin kütləviləşdirilməsini, 21-ci əsr bacarıqlarından biri olan tənqidi təfəkkürün və elm savadının yerləşməsini həm orta məktəb təbiət fənlərinin yaxşı oxunmasına, həm də elmi kütləvi kitabların əlçatan olmasına bağlaya bilərik. Yalçın bəy, müasir dünyada əmək bazarının tələbləri çox sürətlə dəyişir. Yəni artıq bir çox sahələrdə universitetdə əldə olunan biliyin, yəni ki, əhəmiyyətli bir hissəsi 5 il, 10 il sonra ciddi yenilənmə, dəyişiklik tələb edir. Yəni bu baxımdan ömür boyu təhsil anlayışı getdikcə yaygınlaşır. Amma biz həm də bu diskursa yanaşı 21-ci əsrin bacarıqları anlayışını eşidirik ki, məhz bu bacarıqlar insanların əmək bazarında, cəmiyyətdə daim rəqabət qabiliyyətini qoruyub saxlamasına kömək edə bilər. Bu baxımdan xahiş edəcəm bu mövzuya toxunaq ki, 21-ci əsrin bacarıqları hansılardır? 21-ci əsrə əsas xarakterizə edən cəhət onun dəyişiklik, sürətli dəyişiklik dövrü olmasıdır. Adətən qloballaşmadan danışanda bəzi artıq klişələşmiş fikirlər səsləndirilir. Dünya qlobal bir kəndə dönüb, dəyişməyən tək həqiqət dəyişikliyin özüdür. Bu fikirlərdə müəyyən həqiqət payı var, çünki artıq hamı xarici dil bilir. Bütün dünyanın hardasa bir ortaq dili formalaşır. Bütün dünyanın ortaq bir ictimai sahəsi var. Bu sosial şəbəkələr və internetdir. Səyahət imkanları çox asanlaşıb. Bu baxımdan bilginin internet üzərindən ötürülməsi çox asanlaşıb deyə 21-ci əsr bacarıqları, yəni 21-ci əsr özündən əvvəlki əsrlərdən xaraktercə, keyfiyyətcə fərqli olduğuna görə bu cür ümumiləşdirilmiş, ümumi ad verilmiş müəyyən bacarıqlar toplusunun əhəmiyyəti artıq son 20 ildir ki, çox ciddi şəkildə müzakirə olunur. Hətta
Demək olar ki, bütün ölkələr öz kurikulumlarına, tədris proqramlarına həm orta məktəb səviyyəsində, həm də universitet səviyyəsində daxil etməyə başlayıblar. 21-ci əsrin sürətli dəyişiklik dövrünü nəzərə alsaq və 21-ci əsr bacarıqları nədir deyə düşünməyə başlayanda bir çox qurum, bir çox şirkət, bir çox institut özlərinin siyahılarını dərc ediblər. Hər biri üçün özlərinə məxsus bir vacib 21-ci əsr bacarıqları siyahısı var. Amma o siyahıları müqayisə edəndə müəyyən ortaq cəhətləri görmək olur və 21-ci əsrin xarakterini nəzərə alanda mənə elə gəlir ki, ən vacib bacarıqlardan biri metacognition dediyimiz meta qavramadır. Yəni bayaq biz biliyin 4 növündən danışdıq: faktoloji, prosedural, konseptual. Biliyin 4-cü növü də metakognitiv bilik sayılır. Metakognitiv bilik insanın bilik və bacarıqlarının güclü və zəif yönlərini müəyyən edib özünə bir inkişaf proqramı hazırlaya bilməyidir. Çünki dünya sürətlə dəyişir, tələblər dəyişir. Ona görə insan bu gün olduğu yeri, gələcəkdə olmaq istədiyi yeri aydın təsəvvür edib aradakı boşluğu görməlidir və özü üçün bir şəxsi inkişaf proqramı qəbul edib həmin o boşluğu doldurmalıdır, o məsafəni qət etməlidir. Məncə birinci bacarıq budur, insanın özü haqqında düzgün obyektiv təsəvvürə malik olması. İkinci bacarıq adaptasiya bacarığıdır, ətraf çağa, dövrə uyğunlaşmaq bacarığıdır. Bu da neuroplastikliklə əlaqədar məsələdir. Çünki bizim iş yerlərimiz sürətlə dəyişir, işlədiyimiz komandalar sürətlə dəyişir. Hər dəfə biz yeni mühitə uyğunlaşmağı bacarmalıyıq. Bunun üçün də biz empatiya hissinə çox ciddi ehtiyac var. Bir komandadasınızsa, o komandadakı insanların xarakteri tamamilə fərqlidir. Siz özünüzü başqalarının yerinə qoya bilməlisiniz. Çox sayda biz fərqli düşüncəsi olan, fərqli mədəniyyətləri təmsil edən insanlarla qarşılaşırıq. Biz onların yerinə keçib, onların perspektivindən hadisəyə baxa bilməliyik. Bu mənada mənə elə gəlir ki, sürətlə uyğunlaşa bilmək, həm yeni bilgi növünə, həm bildiyini unudub yeni bilgi mənimsəmək, həm yeni mühit ya da dövrə uyğunlaşa bilmək ən ciddi bacarıqlardan biridir. Danışdığımız hər iki mövzunun həm elmin əhəmiyyətinin aşılanması baxımından, həm 21-ci əsr bacarıqlarının aşılanması baxımından ən vacib elementlərdən biri məncə təhsil sistemidir və bura həm kurikulum, həm dərsliklər daxildir. Bu baxımdan siz necə düşünürsünüz? Azərbaycandakı mövcud təhsil sistemi, dərsliklər, müəllimlərin yanaşması, təhsil idarə etmə yanaşması Azərbaycan təhsil sistemində təhsil alan şagirdlərə, tələbələrə həm 21-ci əsr bacarıqları ötürmə baxımından, həm də elmin mahiyyətini aşılama baxımından nə qədər uğurludur? Bu sahədə hansı çağırışları müşahidə eləmisiniz? Uğurdan danışmaq hələ tezdir. Çünki bizdə bu proseslər nisbətən yeni başlayıb və biz 21-ci əsr bacarıqlarından biri də tənqidi təfəkkürdür. Çünki 21-ci əsrin xarakteristik xüsusiyyətlərindən biri də informasiya axınıdır. Müxtəlif kanallardan biz hər gün böyük həcmdə informasiya axınına məruz qalırıq və bu informasiyaya nəzarət edən bir qurum yoxdur. Hər bir insan özü informasiyanın nə qədər doğru, nə qədər mötəbər olduğunu yoxlamaq bacarığına malik olmalıdır. Bu da tənqidi təfəkkürün formalaşdırılması ilə mümkün olur. Tənqidi təfəkkürün formalaşdırılması elmi savadla gəlir. Çünki tənqid eləyiriksə, əgər bir situasiyanı dəyərləndiririksə, biz onu elmi baxımdan dəyərləndirməliyik. Yəni elmi faktlara, elmi nəzəriyyələrə, elmi qanuna uyğunluqlarına uyğundur, yoxsa deyil. Bizdə müəyyən işlər görülür. Hətta biz dərslik və kurikulum yazanda ora müəyyən 21-ci əsr bacarıqlarını daxil edirik. Tutaq ki, informasiya kommunikasiya texnologiyalarından istifadə bacarığı, dərsliklərə müəyyən düşün, müzakirə, paylaş kimi bloklar qoyuruq, qrup işləri qoyuruq ki, şagirdlərin həm müzakirə aparıb fikirlərini sərbəst ifadə eləmək, həm də komanda daxilində müzakirə aparıb yekun bir qənaətə gəlmə bacarıqları formalaşsın. Beynəlxalq qiymətləndirmə proqramları aparılır, dövlətlər bu proqramlarda iştirak edir və o proqramların nəticəsində, onlardan ən məşhuru PISA imtahanıdır. Həmin proqram nəticəsində dünya həm ən uğurlu təhsil modellərini tanıyır, tutaq ki, Finlandiya və ya Sinqapur kimi, həm də öz təhsil sistemlərindəki çatışmazlıqları görürlər. Bu da onlara imkan yaradır ki, dünya sıralamasında, reytinqində harda olduqlarını görüb o məsafəni bağlamaq üçün həmin qabaqcıl ölkələrin təcrübələrindən faydalansınlar. Azərbaycan bu çağırışla üzləşdi, xüsusilə həmin o PISA beynəlxalq qiymətləndirmə imtahanında
çox zəif nəticə göstərməklə bu problemlə üzləşmişdi və bu çağırış gəlmişdi ki, biz dərslikləri və kurikulum və dərsliklərdə islahat aparılmalıdır ki, şagirdlərin öyrəndiyi bilikləri gündəlik həyatda tətbiq edə bilsinlər. Məktəb sonrası həyatda da onlara faydalı olsun. Artıq bir neçə ildir ki, həm Təhsil Nazirliyinin, həm Nazirlər Kabinetinin müvafiq qərarları ilə kurikulumların və dərsliklərin təkmilləşdirilməsi layihəsi davam eləyir. Bu layihə çərçivəsində 1-ci və 4-cü siniflərdəki həyat bilgisi kurikulumuna bizim bu ümumi science, təbiət fənni dediyimiz inteqrativ fənnin ki, orada fiziki elmlər və bioloji elmlər var, müəyyən əsas mövzuları daxil edildi. O mövzular şagirdlərə çox sadə, onlara tanış olan kontekstdə tanıdıldı. 5-ci, 6-cı siniflərdə artıq təbiət dərslikləri tədris olunur. 1-ci, 4-cü sinifdə öyrədilən o fundamental anlayışlar 5-ci, 6-cı sinifdə biraz daha genişlədilib, dərinləşdirilir, biraz daha onlara formallıq qazandırılır və bu iki proqram 7-ci sinifdən etibarən fizika, kimya, biologiya, coğrafiya kimi təbiət fənlərinin daha dərindən, daha akademik, təbii ki, orta məktəbin səviyyəsinə uyğun şəkildə tədris edilməsi üçün baza yaradır. Mən düşünürəm ki, bizim təhsil sistemi bu çağırışı qəbul edib və imkan daxilində müəyyən bu çağırışa cavab verməyə çalışır. Müəyyən addımlar atılıb və müəyyən müsbət dəyişikliklər müşahidə olunur. Elçin bəy, Azərbaycan Cənubi Qafqazda əhali sayına görə ən böyük ölkədir, amma biz bir çox elmi platformaların yayımladıqları indekslər var. Həmin indekslərə nəzər salanda görürük ki, adam başına düşən akademik məqalə və digər yazı növlərinə görə Azərbaycan nəinki inkişaf etmiş ölkələrdən, elə region ölkələrinin bir çoxundan geri qalır. Necə hesab edirsiniz? Bizdə bu elmi fəaliyyətin, elmi nailiyyətlərin az olmasının, başa düşürəm ki, bu çox dərin və yəqin ki, səbəbləri çoxlanmışdır. Da konseptual əsas problemləri nədə görürsünüz ki, bizim elm sahəmizin məhsuldarlığı bu qədər aşağıdır? Açıqca mən bu suala ətraflı və dəqiq cavab vermə mövqeyində deyiləm. Elə bir səlahiyyətim olduğunu da düşünmürəm. Çünki mənə elə gəlir ki, bu suala cavab vermək üçün böyük bir sorğu aparılmalıdır. Xüsusilə akademik fəaliyyətlə məşğul olan insanlardan üzləşdiyi çətinliklər soruşulmalıdır və müsbət dəyişiklik etmək üçün hansı tədbirlər atılmalı olduğu onlardan öyrənilməlidir. Yəni problemi bilavasitə o sahədə işləyən insanlar daha yaxşı bilər. Düzdür, bəzən müəyyən akademik fəaliyyətlə məşğul olan insanlar ekranlara çıxırlar. Onların ifadə elədikləri problem əsasən büdcənin, elmi fəaliyyət üçün büdcənin az olmasıdır. Mən açığı buna o qədər də inanmaq tərəfdarı deyiləm. Nə üçün? Çünki az da olsa ildən ilə elmə ayrılan büdcə artır. Ancaq o az artışın müqabilində biz hər hansı bir irəliləyiş az da olsa görə bilmirik. Yəni büdcəmiz yoxdur, biz araşdırma apara bilmirik, amma büdcəmiz gəlsə birdən-birə keyfiyyət dəyişikliyi olacaq, kvant sıçrayışı baş verəcək və biz ön sıralara yerləşəcəyik. Mən belə olduğunu düşünmürəm. Adətən müəyyən nəticə ortaya qoyulur və deyilir ki, biz bu nəticəni məhdud imkanlarla əldə eləmişik. Dəstək olsa bu nəticələri biz daha böyük miqyasda təkrar edə bilərik. Belə ola bilər. İkincisi, Azərbaycanda hətta kafi olmayan elmi nəşrlərə biz baxsaq, o mövzular hansı mövzuları əhatə eləyir? Məsələn, mən düşünürəm ki, bəzi mövzular hələ də ətalətlə Sovet dövründən gələn mövzulardır. Xüsusilə tutaq ki, bətçisin fizikası və ya yarımkeçiricilər, məqalələrin, ən azından fizika sahəsindəki məqalələrin mən bildiyim qədərilə, müşahidə etdiyim qədərilə böyük əksəriyyəti bu sahəyə aiddir. Bəs bu sahənin bizdə bir tətbiqi varmı? Bu elmin bizə bir xeyri varmı? Ola bilər bizdə bir gün nəsə oldu, tutaq ki, standart modelə dair 15-20 çox səmballı məqalə yazıldı, amma bu məqalə xarici jurnallarda nəşr olunacaq. Onları yoxlamaq üçün yalnız Qərbdəki müəyyən mərkəzlərdə elmi-texniki baza var və onun bizə bir dönüşü olmayacaq. Mənə elə gəlir ki, ölkədə elm strategiyası, elmin inkişafı strategiyası yenidən gözdən keçirilməlidir. Bizim çox fundamental nəzəri tədqiqatlara mı ehtiyacımız var, yoxsa daha çox təbiət fənlərinin tətbiqi yönlərinə biz diqqət yetirməliyik? Ölkəmizdə hansı sənaye sahələri inkişaf edə bilər və o sənaye üçün hansı bilik və bacarıqlar tələb olunacaq ki, biz onların əsasını necə qura bilərik? Universitet proqramı
mənə elə gəlir ki, yenilənməlidir. Mənim tanış olduğum qədərilə bizim universitet proqramları məhsuldar deyil. Yəni müasir biz Orta Doğu Texniki Universitetində oxuyanda hər il dərsliklər yenilənirdi. Yəni əgər tutaq ki, Qərbdəki qabaqcıl bir universitetdə yeni dərslikdən istifadə olunurdusa, o dərslik bizə də tövsiyə olunurdu. Yəni oradakı dərs proqramı Qərbin ən qabaqcıl universitetləri ilə paralel gedirdi. Ona görə bu yaxınlarda bir Orta Doğu Texniki Universiteti məzunu Oksford Universitetində laboratoriya müdiri oldu. Mən düşünürəm ki, ora adaptasiya olmaq üçün, həmin laboratoriya müdiri olmaq üçün o insan çox əziyyət çəkmədi, çünki sistem çox oxşardı. Hardasa paralel gedir. Bizim aramızda nə qədər məsafə var? Mənim bəzi proqramlarla tanış oldum və gördüm ki, o proqramlar real deyil. Köhnəlmiş proqramlardır, həddən artıq ağır nəzəri materiallardır və bəzən o ixtisas sahibinə lazım olmayacaq materiallar öyrədilir. Yəni sadəcə qiymət alacaq və bir daha da həyatında o məzmundan istifadə eləməyəcək. Ona görə nəyə görə o 4 illik dəyərli tələbə vaxtını həmin tələbəyə həyatı boyunca lazım olmayacaq bir məzmunun öyrədilməsinə sərf olunsun. Və bunlar bu sahədə universitetlərin, universitet müəllimlərinin, akademiyanın öz üzərinə ciddi iş düşür. Xüsusilə təbiət fənlərinin tətbiqi sahəsinə dair müəyyən bir proqram qəbul edilməlidir. Bizdə tutaq ki, Azərbaycanlı alimləri də başqa mühitdə müşahidə edəndə onların nəzəri biliklərinin çox irəli olduğu görülür. Bariz şəkildə çox irəlidədir. Bu da yenə bizim mirasını qəbul etdiyimiz Sovet elmindən qaynaqlanır. Çünki Sovet dövründə özəl sektor olmadığına görə elmi kəşflər, ixtiralar bir məhsula, yəni istehlakçı məhsuluna çevrilə bilmədiyinə görə, marketdən ona dəstək gələ bilmədiyinə görə SSRİ-də işin tətbiq yanı çox zəif idi. Ona görə bütöv MDB məkanında bugün bir məişət elektronikası tutaq ki, istehsal olunmur. Və biz bunu düşünüb hələ də Sovetin elmi deyib, əgər o ənənə ilə gediriksə, bilməliyik ki, o elmin bizə real həyatda bir faydası olmayacaq. Mənə elə gəlir ki, bu məsələlər ətraflı şəkildə düşünülməlidir və müvafiq institutların, qurumların iştirakı ilə müəyyən bir proqram tətbiq olunmalıdır. Yəni sırf formal xarakterli deyil, real və ölçülə bilən bir proqram olmalıdır ki, biz hansı mərhələlərdə bunu həyata keçirəcəyik və hər bir mərhələnin nəticəsini necə ölçəcəyik. Maraqlı söhbət üçün çox sağ olun. Buyurun. Thank you.